Ermənistanla rahatdır. Bu narahatlıq erməni mediasında geniş əksini tapıb. Sən demə ümidləri böyük imiş Soçi görüşünə. O qədər böyük olub ki, görüşdəki xırda detalları belə özlərinə dərd edirlər. Onları ən çox narahat edən məsələlər görüş zamanı Azərbaycan Prezidenti İlham Əliyevin Ermənistanın baş nazirinə bir dəfə də olsun baxmaması, həmçinin Rusiya dövlət başçısının ilk İlham Əliyevlə görüşməsidir. Paşinyanın bu görüşə tez gəlməsinə rəğmən. Soçi görüşü sosial mediada da geniş paylaşıldı. Ermənistan parlament fraksiyasının üzvü Lilit Qaltsyan öz sosial şəbəkə hesabında Soçi'de imzalanan birgə bəyanat Ermənistanın milli maraqlarımız bahasına növbəti alçaldılmasıdır yazır. Artıq erməni xalqı hər şeyin fərqindədir. Bir sözlə 44 günlük zəfər erməni cəmiyyətini, erməni lobbisini, Ermənistanı iflic günə salıb. Ermənistan auditoriyası əvvəldən bunu pis qarşılayır. Azərbaycanla Türkiyə ilə hər hansı danışıqlar aparılmasına qarşıdır. Çünki Ermənistanda yaxşı bilirlər ki, sərhədlərin müəyyənləşməsindən sonra bu məsələ, Dağlıq Qarabağ məsələsi gündəmdən çıxacaq. Bu məsələni Ermənistanda top tüfəklə qarşılayıblar, bilirsiniz, mitinglər davam edir, hər gün miting gedir. Ermənistanda əslində bir hakimiyyət böhranı var. Nikol Paşinyanın bu danışıqlara məcburən getməsi Ermənistan siyasi qüvvələrini parlamentdəki və parlamentdən kənar müxalif qüvvələri razı salmır. Erməni xalqı hələ sülhə hazır deyil. Mən də o sülh sazişinin elə tezliklə bağlanacağını istisna eləyirəm. Yəni, hələ belə tez ola bilməz. Nə erməni xalqı, nə erməni ictimaiyyəti buna hələ hazır deyil.